Salam, hər vaxtınız xeyir olsun. E, deməli, hər birimiz bilirik ki, bir neçə gün öncə Azərbaycan Yazıçılar Birliyinin qurultay keçirildi. Bu qurultay bizə nə verdi? Bu tədbir bizə nə verdi? Bu tədbir bu gənclərə nə verdi? Təbii ki, bu tədbir gənclərə heç bir nə, heç bir şey vermədi və hər birimiz də gördük ki, izləyənlər gördü ki, həmin tədbirdə Nə qədər səs-küy yarandı, nə qədər etirazlar yarandı. Çünki həmin tədbirdə gənclər də iştirak eləyirdi, yazıçılar da iştirak eləyirdi, şairlər də iştirak eləyirdi. Onların söz haqqı tanınmadı, onların e, onlara söz haqqı verilmədi və haqlı olaraq da etiraz etdilər. E, diqqətimi çəkən ən e, deməli böyük məsələ ondan ibarət oldu ki, jurnalist xalq yazçısına sual verir. Jurnalist xalq yazçısına sual verir ki, bu qurultay üçün dövlət tərəfindən ayrılmış vəsait hara xərcləndi? Və xalq yazçısı Çingiz Abdullayev də özünə məxsus tərzdə jurnalistin sualını cavablandırır. Yəni bir xalq yazçısının ə özünə xalq yazısı deyən, xalqın yazıcısı olan bir insanın jurnalistə, cəmiyyət qarşısında, efir qarşısında ona verdiyi cavab. Yəni həqiqətən də ə, çox utandırıcı bir məqamdır məlum üçün bu. Çünki ə, özünə xalq yazısı deyən bir insan birinci bilməlidir ki, bu xalqın yazıcısıdır. Yəni lazım gəldikdə öz xalqını müdafiə etməlidir, öz dövlətini müdafiə etməldi. Amma təəssüflər olsun ki, biz nə ilə qarşılaşdıq? Təbii ki, yenə deyirəm, o görüntüləri izləyənlərdə hərədə hər bir vətəndaşda, hər bir insanda fərqli-fərqli düşüncələr yarandı. Və bu qurultay bizə nə verdi? Təbii ki, heç bir şey vermədi. Mənasız olmayan bir tədbir idi, təkrar-təkrar keçirilən bir tədbir idi ki, yenidən anar müəllim Azərbaycan yazıçılar birliyinin sədri seçildi. Və yenə deyirəm, e, mənim üçün əsas diqqət çəkən məqamlardan biri və əsası o olan oldu ki, e, xalq yazıçısının ictimaiyyət qarşısında, efir qarşısında jurnalistə verdiyi cavab o oldu ki, "Yəni e, siz mənə bu sualı nə üçün verirsiniz? Bunun sözündən belə çıxdı ki, bu sualı siz mənə nə üçün verirsiniz? Ayrılan vəsaiti görmürsüzmü?" Yəni nəyi göstərdi orada? Mən mənə yetişmədi. Sadəcə adını çəkdik ki, güllər, çiçəklər oxrana. Yəni biz siz Azərbaycan dilində oxrana sözü yoxdur. Azərbaycan dilində mühafizətçi sözü var. Və bunu da xalq yazıcısı əgər bunu deyə bilmirsə, mən buna çox təəssürf və təəccüb eləyirəm və jurnalistə cavab verməsi ki, jurnalistin işi peşəsi hər birimiz bilirik ki, jurnalistin işi peşəsi sual verməkdir, o məsələni ictimaiyyətləşdirməkdir, təbii ki, kütləvi informasiya vasitələrinin qanunlarına uyğun şəkildə jurnalist qə deməli zidd olmayan şəkildə öz suallarını verməli və cavabını da Deməli, etik normalardan kənara çıxmamaq şərti ilə hər bir kəs də o suallara cavablandırmalıdır. E, ya seçim eləməlisən, sualı cavablandırmıya da biləsə, bilirsən, ya da ki, verdiyin e, cavabın ağzından çıxan kəlməni kəlmələrə diqqət etməlisən. Yəni həqiqətən də mənim üçün utandırıcı bir məqam oldu ki, Xalq Yazısının jurnalistə verdiyi cavaba baxın. Görmürsüz deyir püllər, çiçəklər, oxrana, nə bilim bərbəzək, e, nə bilim nə və onun arxası can e, yenə deyirəm e, hətta belə bir cavab da e, verir ki, e, utanmırsan, ölmürsən, bu, bu nə sualdı mənə verirsən. Bilirsiniz, e, yəni bu gün e, biz cəmiyyətimizə, biz gələcək nəsillə nə verə bilərik. Təbii ki, bu gün e, dövlətimiz qalıb bir dövlət olaraq, xalqımız bir xalib, qalib, qalib e, xalq olaraq hər bir kəsin fikrində neqativ e, fikirlər yaranır ki, bizim xalq yazıcımızın bizə verdiyi cavab baxın, bundan ibarətdir. Yəni burada yenə deyirəm, heç mən bir bu qurultdan heç bir məna görmədim. Heç bir gənclərə e, deməli Orda şans tanınmadı, yenə də təkrar olan ə, əvvəllər keçirlər qurultay yenidən təkrar olundu və yenə deyirəm mənim üçün heç bir məna kəsb eləmədi. Sadəcə mənim üçün əsas ə, deməli ə, prioritet olan məsələ odur ki, burada xalq yazıcısının cəmiyyət qarşısında, ictimaiyyət qarşısında özünü necə aparması idi və bunu da hər birimiz gördük. Bu gün Azərbaycanımızın, dövlətimizin ə e, belə bir çətin vəziyyətində xalq yazısından tutmuş sonuncu vətəndaşına kimi bu dövlətə, bu xalqa dəstək olmaq hər birimizin vətəndaşlıq borcudur. Bu gün Güney Azərbaycanımız artıq ayağa qalxıb e, birləşmək məqsədini qarşısına qoyub və biz də Azərbaycan xalqı olaraq o insanlara, o qardaşlarımıza, güneyli qardaşlarımıza öz qucağımızı açmışıq və biz O günü gözləyirik ki, Günəy Azərbaycanda yaşayan 40 milyon Azərbaycan xalqı bizimlə birləşəcək və hər birimizin məqsədi amalı budur. Bundan ötürü hər birimiz əlimizdən gələni etməliyik və dövlət başçımızın bir neçə gün öncə söylədiyi bir gözəl bir cümlə vardı ki, dünyanın deməli Hansı nöqtəsində yaşayırsa yaşasın biz hər bir azərbaycanlıya sahib çıxacağıq, kömək, öz köməyimizi, dəstəyimizi verəcəyik. Və belə olan məqamda görəsən Azərbaycan Yazıçılar Birliyi hansı addımı atır və hansı addımı atacaq, hələ ki bu ictimaiyyətə bizlərə məlum deyil. Mən düşünürəm ki, yaxın gün ərzində, yaxın müddətdə bu xoşgül hər birimizə qismət olacaq, Cənub Azərbaycanımız birləşəcək və bu qondarma rejimdən canını qurtaracaq. Mən bu yolda hər birinizə, hər birimizə Azərbaycan xalqına, başda cənab prezidentimiz olmaqla öz minnətdarlığımı, dərin təşəkkürümü bil.